Hörmətli forum iştirakçıları, bütün Azərbaycan davasının böyük lideri Əlif Təkçi bəy, Azərbaycan Milli Azadlıq Hərəkatı təlimi konsepsiyasını işləyib hazırlayarkən Qarabağ problemini Azərbaycan Milli Azadlıq Hərəkatının tərkib hissəsi problemi kimi formalaşdırmışdır. Və Azərbaycan Milli davasına falan hər bir təşkilatın, hər bir şəxs, hər bir fəal Qarabağ məsələsini yanaşarkən məhz bu baxışı rəhbər tutmalıdır. Və buradan da o çıxır ki, Qarabağ problemi tək Azərbaycan Respublikasında yaşayan 10 milyonluq Azərbaycan xalqının, Azərbaycan kökünü və vətən Azərbaycandan digər farkları yox, bütün dünyada özünü Azərbaycanlı sayan, Azərbaycan kökü sayan, vətənli Azərbaycan hesab edən bütün xalqların bildiyi bir problemdir. Və bu tək bir Azərbaycan Respublikası dövlətinin yox, bir Azərbaycan Respublikası vətəndaşlarının yox, bütün vətən Azərbaycanların, insanların, Azərbaycan xalqının 50 milyonluq Azərbaycan kökünün şərəf və namus məsələsidir. İkinci məsələ yenə mən böyük elçi bəyin təliminə istinad eləməklə demək başlarım bu məsələni təqdim eləmək istəyirəm. Bu Qarabağ məsələsi ilə bütün Azərbaycan ideyası arasında olan münasibətə aiddir. Elçi bəy 98-ci ildə Azərbaycan Xalq Cəbhəsi Partiyasının vurub ayındakı məşhur çıxışında bu məsələni bu şəkildə ifadə etmişdir ki, 1918-20-ci illərdə Azərbaycan Demokratik Respublikasının, yəni Azərbaycan xalqının bir hissəsi tərəfindən və Azərbaycan torpaqlarının bir hissəsində müstəqil bir dövlət yaranması ilə Azərbaycan Milli Azadlıq Hərəkatı başa çatmamışdır. Bu hərəkat başlanmışdır. Yeni bir mərhələyə demək daxil olmuşdur və bu mərhələ vahid bütün Azərbaycanın yaranması ilə və bərqa olunması kreyə yaranması ilə şəkildə formlu olunub başa çatacaq. Və bu aralıq mərhələdə bu demək başlandır və bu ideyə çatma mərhələsindəki problemləri Azərbaycan Milli Azadlıq Hərəkatının problemlərini sadələrdə edilmişdir və orada 19-20-ci əsrdə Rusiya tərəfindən və Rusiyanın köməyi ilə Ermənistan tərəfindən işğal olunmuş Azərbaycan torpaqlarının azad olunmasını və özəlliklə Qarabağ məsələsini bu problemlərin əsas məsələlərindən biri kimi irəli sürür. Hörmətli forum iştirakçıları, mən bu fürsətdən istifadə edərək bir məsələyə aydınlıq gətirilməsini olduqca vacib sayıram. Əlbəttə, Elçi bəyin bu məsələyə yanaşmalarında ən çox təhlil olunan, ən çox hallandırılan və bəzən də təftiş olunan bir ideya var. Tez ondan ibarətdir ki, Qarabağın azad olunması Təbrizin azad olunmasından bir məşhur tezisidir. Və həqiqətən də Əlbəttə, Elçi bəyin çıxışında belə bir tezis var. Lakin bu məsələ kontekstdən çıxarılaraq bir tərəfli qayda görüldükdə demək, yanlış qavranlı və təbrişələ məruz məhz bu cəhətdən qalır. Əlif Öz Elçi bəyin Qarabağ məsələsi və bütün Azərbaycan ideyası hədəfi arasındakı əlaqəyə baxarkən bunu Azərbaycan Respublikasının demək, taliyyə ilə bir tərkib hissəsi kimi demək, verirdi və mən çox vacib saydığıma görə həmin hissəni demək, bu kitabdan Əlif Öz Elçi bəyin həmin çıxışından oxumaq istəyirəm. Milli Azadlıq, Azərbaycan Milli Azadlıq Hərəkatının indiki mərhələdə əsas maliyyəti olan Azərbaycan Respublikası bu hərəkatın, yəni Milli Azadlıq Hərəkatının bundan sonraki uğurlarının əsas şərti və vasitəsidir. Yəni, həm Güneyin, həm də digər yurtların tarihi həll etdiyi şəkildə Azərbaycan Respublikasının tarihindən asılıdır. Azərbaycan Respublikasının hansı Respublikası, hansı dövlət ərazisindən yaşamasından asılı olmayaraq hər bir Azərbaycanlının milli siyasi sərvətidir. Bu ideya hər bir Azərbaycanlının şuuruna hakim olmalı. Azərbaycan Respublikasının tarihində hürmətli borun kitabçıları həll etdiyi şəkildə Qarabağın olunmasından və erməni təcavüzünün dəhsizlərinin aradan qaldırılmasından ibarətdir. Mən ona görə də Əlif Öz Elçi bəyin həmin çıxışında da və digər başqa onun qırmızı hər kimi geçən bütün çıxışlarında həm Qarabağın azadlığı demək, Təbrizdən keçir ideyası ilə yanaşı Azərbaycanın azadlığı Qarabağın azadlığına keçir tezisi də bir bətə şəkildə
keçir və bu şəkildə də baxılmalıdır. Əbdül Əzbək əlindən Abdülla Zadlı Xərəkatının problemləri sadalanarkən xüsusi olaraq doğrulanır ki, bunları zaman növbəliyinə qoymaq həm nəzər cəhətdən, həm şahı cəhətdən yanlış və səhvdir. Bunların hansının əvvəl, hansının sonunda olacağı barədə konkret bu verdiyi planlar tutmaq olmaq, bu verilməyədir, tarixin necəyini inkişaf edəcəyi, tamamilə fərqli bir şəkildə inkişaf edəcəyini də gözləmək lazımdır. Mən bu məsələyə də diqqətinizi cəlb etmək istəyirəm. Və nəhayət yenə böyük ölçüləyin bütün Azərbaycan təhlilinin ən mühüm hissələrindən birinə diqqətinizi cəlb etmək istəyirəm. Bu, Azərbaycan Milli Azadlıq Hərəkatının subyektləri məsələsidir. Əlbəttə ki, Azərbaycan türkləri Azərbaycan dövlətlərinin yaradıcısıdır. Əlbəttə ki, bu dövlətin təyinatçısı və bu dövlət yaradıcı bir xalq olaraq Azərbaycan türklərinin özəl bir yeri və özəl bir rolu var. Amma Əbülfət İlçmək tərəfindən xüsusi olaraq bu məsələ diqqətə çatdırılmış ki, Azərbaycan Milli Azadlıq Hərəkatının subyekti, onun aparıcısı yalnız Azərbaycan türkləri deyildir. Azərbaycan Milli Azadlıq Hərəkatının subyekti hər bir vətən Azərbaycan olan xalqlar və yenə Əbülfət İlçmək istinad edilir, Əbülfət İlçmək deyildir, baxın xəlifiyə, bütün Azərbaycan yaramızda, burada təkcə Azərbaycan türkləri köyləşmir. Orada vətən Azərbaycanın bütün xalqların köyləşməsi həyata geçir. İstər Talış, istər Kürt, istər Ləzgi, istər demək, bütün başqa yəni təkrar edirəm, Azərbaycan xalqlarının köyləşməsi həyata geçir. Ona görə də mən yenə bu qətnamədə bunun öz əksini tapmasını çox istəyərdim. Azərbaycan, bütün Azərbaycan ideyası, Qarabağ ideyası, tək Azərbaycan türklərinin məsələsi deyildir. Bu tək Azərbaycan türklərinin taleyini müəyyən etmir. Bu, vətən Azərbaycanın bütün xalqların problemidir. Ona görə də biz Qarabağ məsələsinə burada qədnamədə düzgün tutmuş bir ideya var ki, dünyada işləyən bütün Azərbaycan türkləri, bütün Azərbaycanlılar demək bu ideya ətrafında birləşməlidir, bu ideya ətrafında Qarabağ məsələsi ətrafında bayaq olmalıdır, mübarizə aparmalıdır. Onlar harada yaşamasını nasıl olmayaraq, orada yaşadıkları xalqları da bu məsələyə cəlb edərək, bu bizim haqq davamıza, beynəlxalq hüquqa uyğun olan bir davamıza, ədalətli davamıza olan demək onların yardım etmələrinə cəlb edilən olur. O cümlədən bu özəlliklə İranla aiddir. Əlbəttə ki, 30 milyonluq bir Azərbaycan türkünün yaşadığı bir dövlətin qonşu dövlətlə, şalcı dövlətlə, düşmən dövlətlə, yəni Ermənistan dövləti ilə bu cür sıx iqtisadi, mədəni və hətta hərbi əlaqələrin olması bir utancdır. Təkrar edirəm, 30 milyonluq bir Azərbaycan türkünün yaşadığı bir dövlət, işğalçı dövlətin və düşmən dövlətin və bizə qarşı düşmənçiliyini gizlətməyən, təcavüzünü gizlətməyən bir dövlətinin gərək başçısını öz ərazisində, öz paytaxtında dəvət edib, demək, onu şərəfinə ziyafətlər verməsin, onun səsi oradan gəlməsin. Yəni, bu məsələ əlbəttə ki, çox vacib və diqqət yetirilən bir məsələdir, amma yenə hətta həmin yerdə də İranda yaşayan bütün xalqları bu işə cəlb eləmək lazımdır. Hər yerdə Qarabağ ideyası ətrafında təşkilatlanma getməlidir. Hər yerdə mən şərti olaraq deyirəm, Qarabağ komitələri yaranmalıdır. Qarabağ səsi dünyanın hər üçüncündən eşidilməlidir və bu məsələ ilə əlaqədar mən tamamilə müdafiə edirəm bu qətnamədəki ideyanı ki, biz dünya Azərbaycan bir qrup halini çağırmalıyıq və bu məsələdə bir davət edirəm. Əlbəttə ki, Azərbaycan xalqının nümayəndələrinin harada yaşamasından, hansı ölkənin vətəndaşı olmasından asılı olmayaraq və onların Qarabağ davasına cəlb etdikləri əlbəttə ki, digər xalqların da nümayəndələrini orada görməyə şad olarıq. Mən hesab edirəm ki, mütləq bütün Azərbaycan ideyası gerçəkləşəcəkdir. Mütləq bu ideyadan real, böyük Azərbaycan dövlətinin yaranması ilə qurtaracaqdır. Bu təkcə Azərbaycan türklərinin yox, burada yaşayan bütün xalqların təhlükəsizliyinə, inkişafına və tərəqqisinə bir təminat olacaqdır. Biz hansısa bir tayfa milləti deyil. Biz böyük imperiyalar yaratmış, böyük dövlətlər yaratmış, böyük mədəniyyətlər yaratmış, o ərazidə, bu coğrafyada yaşayan bütün xalqların təhlükəsizliyini təmin etmiş, o xalqların milli ruhlarından, mədəni ruhlarını təmin etmiş və inkişafına şərait yaratmış böyük bir millətin övladlarıyıq. Ona görə də inşallah ki, bu coğrafyada böyük Azərbaycanı görəcəkdir, bu coğrafyada vahid Azərbaycanı görəcəkdir, bu coğrafyada bütün Azərbaycanı görəcəkdir və dünyanın qədərini dəyişdirən bu proseslərdə sizə uğurlar arzıram, təşəkkür edirəm.